Ölübdü. Bayrama qalır 5 gün. Saat neçədir? Saat 2-yə qala 20 dəqiqə süftə yoxdur. Bir neçə gün sonra bayram olacaq və millət adət olaraq bayram alış-verişinə çıxıblar. Gəlmişik bazarın əsnafından, bazarın vəziyyətini soruşaq. Görək bazardan nə deyirlər. İqtisadiyə məmləkət millətin alış-verişində nə əsər qoyubdur? Çox əsər qoyubdur. Bilirəm bizim bayram axşamı bazarımıza baxsaz, təqribən yek-sevvumdan da az olub furuş. Furuş hamıya indi bu icarə neşin, nəzatçı hamısı var. Əslən aylıqla yetirib verən millət çox vəzi iqtisadımız dallıya gedir günbəgün. Ölübdü. Əgər mənə danışdırırsan, 1317-dir, bunu səbt elə. Ver bu böyüklər yetişsin. Bayrama qalır 5 gün. Saat neçədir? Saat 2-yə qala 20 dəqiqə süftə yoxdur. Müştəri var ha, ucuzlu bir şey istəyir, yoxdur. O da yoxdur. Dərd içində ölürük. Siz özünüz bu vəziyyətdə istəyirsiniz nə iqdamlar əncam verəsiniz ki, hətta əqəlli furuşuz olsun. Biz əncam verək. Bəli, siz bir iş əlinizdən gəlir. Bizim əlimizdən o gələ bilər ki, biz keyfiyyəti biraz yuxarı qoyaq, qiyməti aşağıya gətirək, ta furuşumuz olsun, rəqabət olsun, furuşumuz olsun. Bəli, millətdə nəqdinəci azdır, çox azdır ki, təvanı xərid gəlib yetişibdir 20%-ə. Təvanı xərid azdır. Yoxsa biz eləmanın olmaz ki, təvanı xəriddə millətdə ola, biz də eləyə bilərik ki, sapa. Bəli. Valla vəziyyət iqtisadi içində sizin qabili təriflər, ünləmə, nəvəsanat kullən ərzi, bir saat qiymətlərdə təsir qoyub. Ünləmə məmulu kərəsindən tut ta pilav başmağından, libasından ta hala məmulu ünləmə ruzmərrə kullən elə bir yox, cəmaət də qolu yemaşman ünləmə yetirsə. Hətta xود kasiblər çox hərzin günləmə yetirəndə çox zirətli. Hələ versə günləmə pəsəndazı olar. Ya məsələn bir daha verdiyi məsələn məskən olar, maşını olar. Sən indi bu cür vizatlar qeyri-qabili xərid olublar mütəəssifانه.